İtali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın rəşadətli ordusunun 44 günlük vətən müharibəsində möhtəşəm qələbəsi təmin oldu. Ermənistan bütün dünya ictimaiyyəti qarşısında məğlubiyyətini etiraf etməyə məcbur edildi. Dövlət bayrağı günü ərəfəsində Azərbaycan Respublikası Prezidenti Ali Başkomandan İlham Əliyev xalqa müraciətində Azərbaycanın tarixi şəhəri, bütün Qafqazın mədəniyyət mərkəzi hesab edilən, həm də mənəvi əhəmiyyəti olan Şuşanın Şanlı ordumuz tərəfindən azad edildiyini bildirmişdir. Əziz həmvətənlər, əziz bacılar və qardaşlar, böyük fəxarət və qürur hissi ilə bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Şuşa bizimdir, Qarabağ bizimdir. Azərbaycan bütün dünyaya döyüş, həm də diplomatiya meydanında münaqişənin hər yolu ilə həllinin mümkünlüyünü sübut etdi. Döyüş meydanında Azərbaycan əskərlərinin qazandığı zəfər diplomatiya meydanında da uğurlara çevrildi. Sonda danışıqların şərtini Azərbaycan tərəfi diktə etdi. 44 gün davam edən vətən müharibəsi dövründə dünyanın ondan artıq nüfuzlu televiziya kanalında və informasiya agentliklərinə müsahibə verən Prezident İlham Əliyev Azərbaycana qarşı irəli sürülən bütün yalan informasiyaları ifşa etdi. Vətənim demək azdır, vətənin olmaq gərək. Onun adi torpağı ruhdan, candan irəli. O anamdan qabaqdır, o atamdan irəli. Övlad gərək vətənə, vətəndir yol deyirlər, ona qurban gedənə. Əsil oğul deyirlər. Onun ədəsi olmur, o hər kəsdən irəli. Gözdən əziz olmur, vətən gözdən irəli. Adi quşcuğazın da ola vətəni gərək. Vətəni sevmək azdır, o sevə səni gərək. O keçməz əldən ələ, abədi diləkdir. Qara tikanı belə yenə vətən deməkdir. Fərqi yoxdur azca da. Ya kiçik yalı getdi, ya bir quru ağacı, ya bir mahalı getdi. Bilir ərlər, ərənlər, vətənə tay olmayır. Ömürdən pay verərlər, vətəndən pay olmayır. Thank you.
Kocalı da öldürüler, her zaman için hesap sordu. Bakın, görün
Yeşilim, karabağ, yeşilim, karabağ, Azerbaycan'dır.